2 fevral Gənclər Günü münasibətilə Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında tədbir keçirilib. İlk olaraq 2020-ci ildə Gənclər və İdman Nazirliyinin gördüyü işləri özündə əks etdirən video çarx nümayiş olunub. Daha sonra Prezident Administrasiyası Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri, 1-ci Vice-Prezidentin köməkçi Yusif Məmmədəliyevin, Milli Məclis Sədrinin müavini, Gənclər və İdman Komitəsinin sədri Adil Əliyev, Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev və Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərovun gənclərə təbrik və müraciətlərindən ibarət video çarx təqdim olunub. Tədbir çərçivəsində hər il olduğu kimi bu ildə də Gənclər və İdman Nazirliyi tərəfindən 2020-ci ildə mədəniyyət, elm, təhsil, rəssamlıq, bəstəkarlıq, foto və incəsənət sahələrində fəallıqları ilə fərqlənən 62 gənc və gənclər təşkilatlarına Nazirliyin pul mükafatı və diplomları təqdim olunub. Gənclər evləri haqqında da məlumat verilərkən diqqətə çatdırıldı ki, gənclər siyasəti haqqında Azərbaycan Respublikasının qanununa və Azərbaycan Gəncliyi Dövlət Proqramına müvafiq olaraq Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin tabeliyində 12 gənclər evi fəaliyyətə başlayıb. 2020-ci ildə Nazirlər Kabinetinin müvafiq qərarları ilə əlavə olaraq daha 15 gənclər evi Nazirliyin tabeliyinə verilib. 2 fevral Azərbaycan Gəncləri Günü münasibəti ilə keçirilən istedadlı və yaradıcı gənclərin mükafatlandırılması mərasimində ölkənin 5 şəhəri Göygöl, Xaçmaz, Mingəçevir, Sabirabad və Tovuz arasında püşkatma keçirilib. Püşkün nəticəsinə əsasən Göygöl 2021-ci il üçün Azərbaycanın gənclər paytaxtı elan edilib. Daha sonra Zoom proqramı üzərindən gənclərin 2 fevral Gənclər Gününə həsr olunmuş toplantısı keçirilib.